Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlerle çox möhtəşəm kurabiye reseptini bölüşəcəm. Qeyd etdim ki, un kurabiyesi deyirlər bu kurabiyəyə və hər kəsin evində olan ərzaqlarla, cəmi 3 ərzaqla hazırlanır bu kurabiye. Video keçməzdən əvvəl kanalıma abunədelsinizsə abunə olmağınızı, videolarımı bəyənib like etməyinizi və mənimlə fikirlərinizi rəy bölməsində bölüşməyinizi sizdən xahiş edirəm. Əvvəldə qabağa 2 stəkan duruyaq və 1 stəkan şəkər tozunu əlavə edib turpma tələ vasitəsilə qarışdırıram. Qeyd edim ki, stəkan ölçüsü 200 ml-dir. Ardından yavaş-yavaş unu buraya əlavə edib qarışdırıram. Onların keyfiyyətindən aslı olaraq onun miqdarı sizdə artıb azala bilər. Mən ümumilikdə 5 stəkan undan istifadə etdim. Bu formada dağılan xəmir alınanda artıq xəmirimiz hazır deməkdir. Daha sonra heç gözlətmədən artıq xəmirimizə forma verməyə başlayırıq. Mən ə, aydın şəkildə çəkib sizlerle bölüşmüşəm və izləyib sizdə məncə bu formalarda Kurabiyələrinizi bəzəyə bilərsiniz. Mən bıçaq vasitəsi ilə bu formada kəsiklər atıram kurabiyələrin üzərinə. Daha sonra paxtlova şəkli verəcəm digər kurabiyələmə. Ardından hər hansı ucu yumru olan bir vasitə ilə kurabiyanın ortasında dəlik açıram. Bir neçə kurabiyəmi də bu formada hazırlayıram. Bu formada kurabiyələrimi 200 dərəcəli sobada 15 dəqiqə, altı qızarana qədər bişirirəm. Çalışın üstü qızarmasın. Digər kurabiyələrimi də necə formada hazırlamışam, bunu da sizlərə çəkib bölüşdüm. Kurabiyələrin biçdikdən sonra ilk öncə ortasında dəlik açdığım kurabiyanın ortasına cem yerləşdirirəm. Daha sonra mən 6 ədəd sadə bu formada kurabiya hazırlamışdım. Onun 3 ədədinin üzərinə pudra şəkəri əlavə edirəm. Digər 3 ədədinin isə ortasının, daha doğrusu alt hissəsinə benmari üsulu ilə əritdiyim şokoladı gəzdirirəm. Daha sonra üzərinə pudra şəkəri əlavə etdim kurabiyələrini, kurabiyələri bu şəkildə bir-birinə birləşdirirəm. Digər kurabiyələrim, hansı ki bu formada hazırlamışdım, onların da üzərinə yar- yarısına bu formada şokoladı gəzdirirəm. digər formadakı kurabiyəm də eyni ilə o birisi qaydada edirəm. Lakin mən çəkib göstərməmişəm. Şokoladın üzərinə biraz mən quz və fındıq rəndəsi də tökmüşəm. Həmin kurabiyələrin üzərinə. Ardından əritdiyim şokoladın üzərinə quz və fındıq rəndəsi ə, əlavə etdim və yumru halda hazırladığım kurabiyələrin də üstünü tamamilə şokoladla örtdüm. Bu formada Ağ şokolad əritdim və ağ şokoladla da digər kurabiyələrimi bəzədim. Ümumilikdə mən bu ölçülərdə 40 ədəd kurabiya hazırlamışdım. Sizlər də hazırlamağınızı tövsiyə edərdim. Görünüşləri, kimi dadları da çox gözəldir, çox möhtəşəmdir. Məni izləyən hər kəsə, hər kəsə təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Hələlik.